Ya Bəqiyyətullah, bugün cümədir, vədə günüdür. Minlərlə aşiqin könlünü oxşamaq, hər qocanın, gəncin arzusunu doğrultmaq günüdür. Hər kəsin arzusu sənin rüxsarını görməkdir. Kaş ki aşiq durnalar kimi gecənin qaranlığında uçmaq mümkün olaydı. Kaş ki könül səhrasında düyünçə çiçəklərini əkmək olaydı. Yaranış şövqü içində dəli könüllərlə yola gəlmək olaydı. Kaş ki mehribanlığı həyat aşiqləri arasında qara buludlardan daha yuxarılardakı evlərin üzərində pərvaza gətirmək olaydı. Ey mehriban! Bugün elə bir gündür ki, könlümün, ruhumun qazançlarını sənə açmalıyam. Sən isə səxavət göstərib, yanlışlıqlarıma göz yummalısan. Qarşımda biraz daha çox fədakarlıq göstərməlisən. Məhz bugün alqış və həmdərdlik sözlərini səsləndirmək lazımdır. Bilirsənmi? İnsanın böyüklüyü və şəni dilinə gətirdiyi həqiqətin böyüklüyü və şənindən asılıdır. Əldə etdiyi baxış tərzindən, qavrama qabiliyyətindən, dilə gətirdiyi kömək gücündən asılıdır. Mən xəyalımda elə bir məqsədi izləyirəm ki, sənin mehriban əllərin mənim o məqsədə çatmaqda yardımcım ola bilər. İnanıram ki, sevgi və məhəbbətə dəyər verməyən belə bir ağrılı, rəhimsiz dünyada sözlərdən kömək almaqla ürəkdə qalan, lətafətli ruhum qədər böyük, bizim dilə gətirmədiyimiz qəmlərimiz qədər ağır olan dərdləri açıqlamaq olar.